Cekpot qiymətə ideal F10. Bəli, sizlərə Qara Pantera BMW F10 təqdim edəcəm. F10 həvəskarları, yaxın oturun. Avtomobilimiz ideal vəziyyətdədir. 360 dərəcə kamerasına kimi avtomobildə mövcuddur. Bir də ümumi təqdim edək. Bax, bagaj elektron. Bax, tam olaraq arxadan düz qabaq hissəyə kimi, yəni ətrafı təqdim edəcəyik. Avtomobil zavod MTEK-dir. Kosmetika ehtiyac yoxdur. Vuruğu qəçək yoxdur. Motor, korobka ideal vəziyyətdədir. 4 qapı asansız daxil olma. Görüşün, bax, belə bir disk təkərləndir. Arxa stenka qızdırıcılarına kimi var. Bax, axtardığınız salon budur, dostlar. Bax, gördüyünüz kimi kərpic salon. Ön qapılarda da asansız daxil olma mövcuddur. Elektron stenkaları ön tərəfdən qızdırıcılarına kimi, 360 dərəcə kamerası, 215 min kilometr yürüyüş, M sükan, zolaq tanınmasına kimi avtomobildə mövcuddur. Avtomobilimizin lüku da işlək bir vəziyyətdədir. Bütün funksiyalarda işləyir, dostlar. Kondisioner, pet işlək bir vəziyyətdə. Gördüyünüz kimi ön tərəfdən təqdim edirik. Bax, zavod MTEK BMW F10. 2012-nin BMW F10-u, 2 motor. Qiymət 20.900 manata. Maraqlanan şəxslər üçün əlaqə nömrəmiz səhifədə var. Köhnə günəşli ucuz avtosalon. Bu videonu da bəyənməyə zəhmət olmasa unutmayın. Buyurun.